İmtihan mərkəzində sürücülük imtihanı verilə bilərmi? Bizdə ağ nöqtələr əmələ gəlməsin deyə nə etməliyik? Hansı qidalar ev heyvanlarına zərər verə bilər? Bilmək istəyirik ki, malariya xəstəliyinin müalicəsi varmı? Cərimə olub-olmadığını mən hardan öyrənə bilərəm? Reydlər zamanı vəsiqəsi olan, amma yol hərəkəti qaydalarını bilməyən sürücüləri də rast gəlinir. Maraqlıdır, onlar sürücülük imtihanını necə verib? İlk tamaşaçını eşidək. İmtihan mərkəzində sürücülük imtihanı verilə bilərmi? O sahədə mütləq silahlar olmalıdır. Çünki o vəziyyət heç kəs qan eləmir. Nə dövləti qan eləmir, nə də cəmiyyəti qan eləmir. Ona görə də sadə islahatlar olmalıdır. Amma o sürücülü imtihanını imtihan mərkəzində vermək olarmı məsələsindən qabaq bir xeyli digər suallara cavab tapmaq lazımdır. Sürücülü imtihanı orta məktəbdəki buraxılış imtihanı və yaxud da ali təhsil müəssisələrində qəbul imtihanından çox fərqlənir. Kəskin dərəcədə fərqlənir. Niyə? Azərbaycanda hər gün sürücülü imtihanı keçirilir. Hər gün. Orada bilirsiniz də, qəbul imtihanı yayda 3-4 dəfə keçirilir, buraxılış imtihanı da 1 dəfə, 2 dəfə keçirilir, il ərzində cəmi. Amma sürücülük imtihanı hər gün keçirilir. Bütün iş günlərində Azərbaycan sürücülük imtihanları keçirilir. Bax, bunun üçün kadrlar olmalıdır, ştat olmalıdır, mütəxəssislər olmalıdır. Bu birinci məsələ. İkinci məsələ də ondan ibarətdir ki, sürücülük imtihanı 2 hissədən ibarət. Təhsil nəzəriyyədən ibarət deyil, təcrübə imtihanı da var. Konkret matadrom, avtodrom, orada avtomobillə imtihan vermək. İmtihan mərkəzi də bilirsiniz, belə texniki imkanlara malik deyil. O işi görmək üçün həmin avadanlıq olmalıdır, həmin ərazi olmalıdır, həmin mütəxəssislər olmalıdır. Yəni, bu gələcəyin söhbəti də hələk, belə deyək də, hər şey eləmək olar. Silahatlar aparmaq olar, hər şey eləmək olar. Amma bugünkü gün üçün tutaq ki, onu imtihan mərkəzində vermək mümkün deyil. Bizdə ağ nöqtələr əmələ gəlməsin deyə nə etməliyik? Bu komedonların əmələ gəlməsi, qara nöqtələr kimi komedonların da əmələ gəlməsinin əsas səbəbi metabolizm problemidir, mübadilə problemi məsələlərdir. Yəni, mübadilənin pozulması nəticəsində, insan orqanizmindəki mübadilə pozulunu nəticəsində və dərinin mübadiləsinin pozulması nəticəsində əmələ gəlir. Aşırı yağ ifrazatı və o yağın ifraz olunması nəticəsində məsamələr arasında tıxac əmələ gəlir və tıxac yarandıqdan sonra həmin o tıxacın, bax, o dediyiniz o komedonlar tıxacdan əmələ gələn ağ, xırda hissələrdir ki, onlar orada yığışırlar. Gələcəkdə onların üzərində ağ nöqtələr, qara nöqtələr də əmələ gələ bilir və gələcəkdə onun iltihablaşması mütləqdir. Yəni, müəyyən zamandan sonra onlar iltihab da yarada bilirlər. Çünki orada tıxac var, orada dərinin tənəffüsü çətinləşir və o piyin ifrazatı çətinləşir və istənilən halda orada mikroorqanizmlərin inkişafı üçün şərait olduğuna görə gələcəkdə iltihablaşa da bilər. Bu məsələləri dediyim kimi, mübadilə pozğunluğu kimi biz nəzərdə tuturuq və ən çox mən həmişə dediyim sözü yenə də deyirəm ki, qidanıza fikir verin. Yeməyinizə fikir verin, çox aşırı yağlı qidalardan uzaq olun. Dediyim kimi, kimyəvi qidalardan uzaq olun, təbii qidalanmağa çalışın. Ən başlıcası, ən əsas məsələ odur ki, meyvə tərəvəzdən çox istifadə edin. Bax, bu problemlərin aradan götürülməsində sadə evdə, ev şəraitində bu saat, indi biz onları təmizləyirik, bilinklər edirik və s. Amma ev şəraitində bunları edə bilmədikləri üçün xanımlarımız mütləqdir ki, onlar heç olmasa qidalarına fikir versinlər, rasionlarına fikir versinlər. Bir də ən başlıcası, bol su içsinlər. Bol su içdikdən sonra, bax, bu dəri problemləri, siz anaqlar olsun, qara nöqtələr olsun, komedonlar olsun və s. Bol su bədəndəki şlakları, toksiki maddələri, zərərli maddələri təmizləyir orqanizmdə. Hansı qidalar ev heyvanlarına zərər verə bilər? İnsan yediyi qidalar. Yəni, deyək ki, bax, insan nə yiyir bizdə indi? Görürsünüz ki, polifabrikatlar, kalbasa məhsulları, ət, yəni ətin xüsusi hazırlanan, deyək ki, hissə verilmiş ət. Bax, o, bu heyvanlar üçün çox zərərli bir şey. Konservantlar olan hansısa bir qida məhsulları çox zərərlidir onlara. Çünki insan bunu, bilirsiniz, insanın ümumiyyətcə ömrü haradasa 60-70 ilə arasındadır və insanın orqanizmi, yəni bədəni, onun daxili orqanları bu qida məhsullarına qarşı immunitet desək və yaxud
mühafizə bir bariyeri daha tez yaradır. Nəinki o heyvan. Heyvanların ömrü qısadır. Və ona görə onların qara ciyəri, onların yəni, daxili orqanları çox zədələnir. Bax, misal, bax bu, mən misal gətirdiyim qida məhsullarının. Yalnız ona məhsus olan heyvan, o heyvana məhsus olan qida məhsullarını vermək lazım və çalışmaq lazımdır minimum o süni hazırlanan yemlərdən istifadə edəsiniz. Yəni, normal, təbii yeməklər vermək lazımdır heyvana. Bilmək istəyirik ki, malariya xəstəliyinin müalicəsi varmı? Malariyanın tam müalicəsi başqa xəstələrdə fərqli olar. Malariyanın demək 17 gün, hansı ki bizim respublikamıza xas olan malariyadır. O 3 günlük malariyadır. Demək onlar 17 gün kurs müalicəsi var. 3 gün bir dərmandır, 14 gündə bir dərman. Biz onu bilərəkdən aldırıb qeyd eləmirik ki, onlar kimsə öz ağrını dərman axtara bilər, istifadə eləmək istəyər. Ancaq bunlar aptek şəbəkəsində satılmır. Bunlar xüsusi olaraq bizim sifarişimiz əsasında və Ümidiyyə Səhət Təşkilatının dəstəyi ilə bizim respublikamıza gəlir. Ancaq o ki, qaldı tropik malariya müalicəsi. Bunun demək müalicəsi bu dərmanlardan fərqli olaraq başqa dərmandır və onlar çox asan və tez müalicə olur. Xəstəyin nə qədər ağır olsa da, çox ağır gedişdi, hətta ölümlə nəticələnə bilən xəstəlik olmasa baxmayaq, müalicəsi, hətta bir günü müalicəsi də var, müəyyən dərmanlar var ki, bir günə müalicə eləmək olar. Müəyyən dərmanlar var, üç gün ərzində demək, müalicə eləmək olur. Onları demək, bu şərtdə ki, onları vaxtında aşağı elib müalicə cəlb eləmək lazımdır. Yoxsa onlar, məsələn, körpə uşaqlardır, yaşlı insanlardır, demək, bunlar ciddi fəsadlar törədə bilir bu şəxslərdə və ölümə nəticələnə bilər. Bu, deyirəm, bu tropik malariyaya aiddir, dediklərimiz. Mənim maşınım var. Yəni, mənim cərməm olub-olmadığını mən hardan öyrənə bilərəm? Asan xidmətdə də bununla bağlı müəyyən xidmətlər yaradılıb. Belə ki, artıq tərtib edilən inzibati xətə haqqında protokolun məlumatları bir ay müddətində demək, asan xidmətdə yaradılmış elektron kabinetə yerləşdirilir. Bu da hər bir istifadəçi üçün ayrıca bir elektron kabinetdir və hər bir şəxs asanpay.az saytında qeydiyyatdan keçməklə özü barədə məlumatları orada öz rekvizitlərini, şəxsiyyət vəsiqəsinin rekvizitlərini, FIN nömrəsini qeyd etməklə qeydiyyatdan keçir və həmin şəxs istənilən qayda pozuntusuna görə, mən yol hərəkəti qayda pozmalarından danışıram, inzibati xətaya yol verərsə və onun barəsində istər əməkdaş tərəfindən protokol tərtib edilsin, istər xüsusi texniki vasitənin köməyi ilə elektron protokol tərtib edilən kimi dərhal həmin şəxsin həm elektron poçt ünvanına məlumat gedir, həm onun telefonuna SMS məlumat gəlir və onun ümumiyyətlə elektron kabinetinə yerləşdir. Və şəxs də açıb o elektron kabinetdə özü barədə həmin məlumatla tanış ola bilər. Yəni, bundan əlavə də həmin şəxsin ünvanına o məlumatları kağız daşıyıcıya köçürülərək onun ünvanına göndərilir. Nigaha girənlərin icbari tibbi müayinəsi zamanı talasemiya xəstəliyindən əziyyət çəkməyən, amma onun daşıyıcısı olan cütlüklər aşkarlanıb. Onların evliliyindən xəstə uşaqlar dünyaya gələ bilərmi? Növbəti buraxılışda biləcəksiniz.